Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtı. Sizinlə mənəm Kamil Eldaroğlu. Real intervyuda bu dəfə biz ölkə üzrə həyata keçirən meliorativ tədbirlərdən danışacağıq. Qonağım isə Meliorasiya və Su Təsərrüfatı Səhmdar Cəmiyyətinin sədri Mavini Rafiq Aslanovdur. Rafiq müəllim, hər vaxtınız xeyir olsun. Xoş gördük. Xoş gördük. Rafiq müəllim, ölkə üzrə həyata keçirilən meliorativ tədbirlər nə yerdədir və ümumilikdə ölkənin su ehtiyatı nə qədərdir? Çox sağ olun, diqqətinizə görə minnətdaram. Həmişə işıqlandırırsınız, öz televiziyanız vasitəsilə maarifləndirirsiniz su istifadəçilərin. Mən nəzərinizə çatdırım ki, ölkədə son illər demək olar ki, bir sıra tədbirlər həyata işlənib, həyata keçirilibdir. Meliorasiya və su təsərrüfatı sahəsində iqtisadiyyatın digər sahələrində olduğu kimi bu sahədə də bir sıra işlər görülmüşdür. Çox sayılı su kanalları dikilib, yenidən qurulub, əsaslı təmir edilib, istifadəyə verilmişdir. Digər tərəfdən onunla yanaşı, kollektiv drenaj şəbəkələri yenidən qurulubdur. Ümumiyyətlə, son 17 ildə demək olar ki, 4500 kilometrdən yuxarı suvarma şəbəkələrində, magistral kanallarda yenidən qurma, əsaslı təmir və yeni tikinti işləri həyata keçirilibdir. 3300 kilometr kollektiv drenaj şəbəkələri yenidən qurulub, əsaslı təmir olunubdur, bərpa olunubdur. 1500 kilometrdən yuxarı boru xətləri çəkilib, yenidən qurulub. 3000-dən yuxarı su barçən quyuları qazılıb, istifadəyə verilib su istifadəçilərinin. Bunun hesabına demək olar ki, 473 min hektar sahədə su təminatı yaxşılaşıbdır. 303 min hektar sahədə torpaqların meliorativ vəziyyəti yaxşılaşıbdır. Yeni suvarılan torpaqlar demək olar ki, 202 min hektardan yuxarı suvarmaya, əkin dövriyyəsinə cəlb olunubdur. Bütün bu işlərin sayəsində də mən deyim ki, son 15 ilə müqayisədə torpaqların meliorativ vəziyyətində xeyli dəyişikliklər yaranmışdır. Əgər kollektorlərdə, müxtəlif magistral kollektorlərdə və yaxud da ki, ilkin drenlərdə duzluluq dərəcəsi, orta illik duzluluq dərəcəsi elə yer var idi ki, 11 milliqram olurdu. Suyun tərkibində duzluluq magistral kollektorlarda 6-6,5 milliqram olurdu. Mən məlumat üçün deyim ki, 3 milliqramdan aşağı olan, litrdə 300 milliqramdan aşağı duzluluq olanda bundan müəyyən qədər şirin suyla qarışdırmaqla suvarmada istifadə etmək mümkündür. Bütün bu görülmüş tədbirlər nəticəsində indiki hal-hazırdakı vəziyyətdə orta illik duzluluq, demək olar ki, kollektorlarda 4,5, 3,5, bu formada demək olar ki, yaxşı mənada öz yerini dəyişmişdir. Kollektor drenaj şəbəkələrini alternativ su mənbəyi kimi də istifadə etmək mümkündür. Biz müşahidələr aparmışıq. Siz bilirsiniz ki, Cənab Prezidentin sərəncamı ilə su ehtiyatlarından səmərəli qənaətlə istifadə olunması, yeni su ehtiyatlarının yaradılması ilə bağlı komissiya bu günləri fəaliyyət göstərir. Demək olar ki, 2020-ci ilin aprel ayının 15-də yaranmışdı bu komissiya. O komissiyadan sonra 27 il tarixində Cənab Prezidentin növbəti bir sərəncamı ilə bu tədbirlər planı təsdiq olunmuşdur. Tədbirlər planında da bir sıra məsələlər öz əksini tapır. O məsələlərdən biri də alternativ su mənbələrindən istifadə olunması. Alternativ su mənbələrindən biri də antropogen şəraitdə yaranan gölməçələr var. Bir sıra ölkədə o gölməçələrin suyundan necə istifadə olunması, digər su mənbəyi kimi dənizin suyunun şirinləşdirilməsi, duzsuzlaşdırılması, digər mənbə həmən kollektiv drenaj şəbəkələrinin suyundan necə istifadə etmək. Biz bunu Ekologiya Təbii Sərvətlər Nazirliyinin mütəxəssisləri ilə bizim mütəxəssislər bir yerdə araşdırmalar aparırlar. Bu müddət ərzində araşdırmaların nəticəsində müəyyən eləmişik ki, saniyədə 10 kubometr suyu qarışdırıb şirin suyla elə kollektiv drenaj şəbəkələri var ki, onlardan suvarmada istifadə etmək olsun. Bu əsasən Saatlı Sabirabad zonalarında mümkündür. Siz bilirsiniz ki, suvarmanın da əsas mənbəyi bu zonadır. Bu zonada da həmişə suda müəyyən problemlər, suvarmada müəyyən problemlər yaranır. Qaldı ki, su ehtiyatları ilə bağlı nəzərinizə çatdırım ki, Ekologiya Təbii Sərvətlər Nazirliyi ilə bu məsələ, nə üçün Ekologiya Təbii Sərvətlər Nazirliyi, bir sıra su ilə bağlı olan qurumlar tərəfindən müəyyən məlumatlar, statistik məlumatlar hazırlanır.
və Cənab Prezidentin növbəti sərəncamı ilə də su balansının yaranması üçün bir tapşırıq verilmişdi. Su balansının hazırlanması Nazirlər Kabinetinin qərarı ilə ötən il yadınızdə varsa su balansı Respublika üzrə təsdiq olundu və növbəti balans, su balansı bu il üçün bu günlərdə təsdiqi gözlənilir və müvafiq qurumlar tərəfindən bu rəqəmlər demək olar ki, dəqiqləşdirilir və bu günlərdə öz təsdiqini tapacaqdır. Su ehtiyatları təqribən gəlir hissəsi 34 milyard kub metr müəyyənləşdirilir, amma ola bilsin ki, bu rəqəm müəyyən qədər dəyişə bilər. Son dəqiqləşmədə bunlar daha düzgün rəqəm deyiləcək sizə. Və ölkə ərazisində formalaşan su təqribən 23 milyard 800-dür. Bu 34 milyardan 23 milyard 800-ün arasındakı fərq ilin əvvəlində su ambarlarında toplanan sular da var ki, 10 milyarddan yuxarı, onlar da bunun üzərində gələndə təqribən 34 milyard edir. Bu ölkə ərazisində formalaşan suların, ölkə üzrə formalaşan suların demək olar ki, 23.8 milyardın 10.5 milyarda yaxını demək olar ki, Trans-Səhərə çaylarının hesabına formalaşır. 4.4 milyardı ölkə ərazisində formalaşır. Bu hesabla da demək olur ki, bizim ölkədə formalaşan suların 70%-dən yuxarı Trans-Səhərə çayların hesabına həyata keçirilir. Və bu formada bu su ehtiyatlarında demək olar ki, 11.8 milyard kub metri istifadə olunur Melorasiya və Su Təsərrüfatçı Səhmdar Cəmiyyətinin vasitəsi ilə. Bu 11.8 milyard kub metr suyun demək olar ki, 3.8 milyarda yaxını itkidir. Bu itkilərin də müxtəlif səbəbləri var, onu da mən ola bilsin ki, növbəti sualda cavablandıraram. 8 milyarda yaxın suvarma üçün istifadə, ümumiyyətlə 8 milyarda yaxın sudan istifadə olunur ki, onda 7 milyarda yaxını suvarmada istifadə olunur. 450 milyon kub metrə yaxını ev təsərrüfatında, 62-63 milyonu balıqçılıq təsərrüfatına, 15 milyonu sənayədə və təqribən 25 milyona yaxını Azər suyun vasitəsində xam su kimi Azər su tərəfindən götürülür, onlar tərəfindən emal olunur və içməli su kimi satışa gedir. Rafi mənim, balanslaşdırılmış suya toxunuz, mən istərdim bununla bağlı biraz qısa da olsa detala varaq. Balanslaşdırılmış su siyasəti bizdə hansı formada tənzimlənməlidir? Balanslaşdırılmış su siyasəti, bilirsiniz, mən yuxarıda qeyd elədim, Cənab Prezident tərəfindən müvafiq komissiya yaradılıbdır. Həmin komissiya tərəfindən bu suyun balanslaşdırılmasında da doğrudan da çox böyük irəliləyişə var bu komissiyanın sayı nəticəsində. Belə ki, həmi sudan siz bilirsiniz ki, müxtəlif istiqamətlərdə istifadə olunur bizim ölkədə. Həmi energetika sayəsində, həmi suvarmada, həmi içməli suda, həmi məişət kommunal digər məsələlərdə bu sudan istifadə olunur. Əsasən, ölkədə formalaşan sular və tikilən, mövcud olan su ambarları var ki, təqribən onların ümumi tumu 22 milyard kub metrə yaxındır. Bu su ambarları tikilən vaxtı bunların bəzilərinin üzərində elə Mingəçevir su ambarı enerji üçün də nəzərdə tutulmuşdur bu sudan. İndi istifadə olunanda, Mingəçevirin suyu istifadə olunanda, siz bilirsiniz ki, orada qarışıqlı surətdə suyun rejimi hazırlanır. Məlumat üçün tamaşaçıların nəzərinə çatdırırım ki, Mingəçevir su ambarı tikiləndə bu suvarma rejimində nəzərdə tutulmuşdur ilkin növbədə və sonrası bunun elektrik enerjisi istiqamətində fəaliyyət göstərməlidir. Həmən su balanslaşdırılmış şəkildə idarə olunmalıdır. İstər Azər enerji tərəfindən, istəyir Melorasiya və Su Təsərrüfatçı Səhmdar Cəmiyyət tərəfindən, istər Fövqəladə Hallar Nazirinin Su Ehtiyatları Agentliyi tərəfindən, bu bircə Ekologiya Təbii Sərvətlər Naziri tərəfindən. İndi bu balanslaşdırılmış su ehtiyatları müasir texnologiyalardan istifadə etməklə, əlbəttə ki, əvvəllər bu su ölçü cihazlarında da müvafiq problemlər var idi, müasir su ölçü cihazları yox idi. Komissiya bu məsələləri tövsiyə elədi, tədbirlər planında da nəzərdə tutulmuşdu. Hal-hazırda Ekologiya Təbii Sərvətlər Naziri tərəfindən müvafiq çayların üzərində Fövqəladə Hallar Nazirinin Su Agentliyi
Su Ehtiyatları Agentliyi tərəfindən Qarabağ kanalının, Şirvan kanalının çıxacağında müasir su ölçü cihazları quraşdırılıbdır. Ümumilikdə 3-4 su ölçü cihazı. Su Ehtiyatları Agentliyi tərəfindən 15-ə yaxın, Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən 19 su ölçü cihazı, müasir su ölçü cihazları Melorasiya və Sütəsi Açıq Səhmdar Cəmiyyəti tərəfindən bunlar quraşdırılmışdır ki, bu suyun balanslaşdırılması, su ehtiyatlarının balanslaşdırılmasında da bu öz rolunu oynayır. Digər tərəfdən komissiyanın müvafiq tövsiyəsi nəticəsində deməli suların götürülməsi üçün icazənin alınması. Aha. Bu icazə Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən alınmalıdır. Bunun üçün qanunda öz əksini tapır, su məcəlləsində bu öz əksini tapır. Ancaq bunun mexanizmi, bu qaydalar Cənab Prezidentin fərmanı ilə öz təsdiqini hələ tapmayıbdır. Qaydalar hazırlanır, müvafiq qurumlar tərəfindən bu qaydalar işlənir və bu günlərdə ola bilsin ki, bu mexanizm də öz təsdiqini tapacaq. Buna qədər, biz bu mexanizm öz əksini tapana qədər müvafiq Ekologiya Təbii Sərvətlər Nazirliyi ilə və digər su ilə bağlı olan aidiyyatı qurumlarının razılaşması əsasında biz bu qeydiyyat məsələsinin, icazə məsələsinin demək olar ki, razılaşmışıq və müraciət edibdir. Bizim cəmiyyət tərəfindən, yerli istismar idarələrimiz tərəfindən 994 qoşulmalar üçün icazə üçün müraciət olunub Ekologiya Təbii Sərvətlər Nazirliyinə. Hələlik demək olar ki, bunun vaxt verilmişdir. Ayın 1-inə qədər, mayın 1-inə komissiya tərəfindən vaxt verilmişdir. Mayın 1-inə qədər bunlar su obyektlərindən birbaşa götürülən su mənbələri, bunlar müəyyən olunmalıdır. 994-ü də müraciət olunub. Bu adda onun 404-ü təqribən nasos stansiyalar vasitəsilə götürülən sulardır. Bu Kür çayı ilə, Ara çayı ilə və digər dağ çayları vasitəsilə. Yerdə qalanı öz axımı ilə birbaşa çaylardan su götürən kanallardır ki, ümumilikdə bunun sayı 994-dür. Ola bilsin ki, qeydiyyat məsələsində fiziki çatdırma biraz gecikir, amma bu qısa vaxtlarda Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən də onun icazəsi öz həllini tapacaqdır və bu da balanslaşdırılmada, su ehtiyatlarının balanslaşdırılmasında öz rolunu oynayacaqdır. Digər tərəfdən yeraltı sularla bağlı bizim cəmiyyətin balansında təkcə 9400-ə yaxın su artezian, artezian quyuları var ki, onun hal-hazırda bu günləri istismarda 8250-dən yuxarı istismar olunur. Həmin o yeraltı su artezian quyularının da icazəsi üçün bu günləri müraciət daxil olur Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən və onların icazəsi üçün də müvafiq sənədlər hazırlanır. Qısa müddətdə bu nazirliyə təqdim ediləcək. Rafiq müəllim, maraqlı məlumatlara toxunursunuz və digər bir maraqlı məqam var. Ötən il Kür çayında biz quraqlıq səbəbindən suyun azalmasını müşahidə elədik. Və mən özüm də həmin ərazilərdə çəkilişdə olan zaman bunun şahidi oldum. Bu il gözləntilərimiz nədir və bunun qarşısını alması istiqamətində hansı tədbirlər görməyə çalışırıq? Bilirsiniz, siz düzgün, çox düzgün qeyd edirsiniz. Ötən il bu vaxtı su məsələsində çox böyük gərginlik yaşanırdı. Elə bu komissiyada əslində bu səpkidə yarandı, bu qıtlığı, bu elə son həddə gəldi, çatdı ki, ona görə bu komissiya təcili yarandı və bu müddətdə də bir xeylaq işlər görüldü. Bununla yanaşı, görülmüş işlərlə bərabər, demək olar ki, yağıntıların da miqdarı bu dövr ərzində xeylaq artdı və ötən ilənən indiki müvafiq dövrün müqayisəsi görsədir ki, təkcə Mingəçevir su ambarında 1 milyard 670 milyona yaxın artım olubdur və Şəmkirçay su anbarında da, üzr istəyirəm, Şəmkir su anbarında da təqribən 350 milyona yaxın artdım. İki su anbarında bir yerdə, bunlar ikisi də Kür çayının üzərində yerləşir, ona görə ikisinin, bunlar ikisi bir-birinə əlaqəlidir. İkisinin bir yerdə artımı ötənlə müqayisədə 2 milyard 100 milyona yaxındır. Bu da hal-hazırda suvarmada çox böyük önəm verir suvarmanın gedişində. Suvarma ilə bağlı məlumat verim ki, demək olar ki, 514 min hektarda taxıl bitkiləri. Birinci suvarması tam həyata keçirilibdir, ikinci suvarmasının 50% həyata keçirilibdir və bu sahədə suvarma davam edir. Digər tərəfdən 100 min hektara yaxın pambıq əkilib ki, onun 60 min hektarında arat aparılıbdır. Yerdə qalan ərazilər də əkildikcə səhsuvar həyata keçirilir və mən inanıram ki, ötən ilindən bu ilin müqayisəsində suvarmada elə ciddi bir gərginlik
yaşanmamalıdır ve çalışacağız ki, siz bilirsiniz ki, Cənab Prezident tarafından Miral Asiyev Sütəsəvi Açıq Səhəmdar Cəmiyyətinə yeni sədir təyin olunubdur. Sədirin ilk səfəri 2 gün idi təyin edilmişdir. Qarabağ zonasına ezam olundu. Mən də sədirlə bir yerdə bu ezamiyyə müddətində oldum. Tərtər rayonunda olduq, Suqovşanda olduq. Suqovşanda bir sıra məsələlər orada müzakirə olundu və sədrimiz də orada müəyyən tapşırıqlar verdi ki, qiymətləndirmə getsin, qiymətləndirmə gedirdi və onu sürətləndirilməsi üçün də bir sıra tapşırıqlarım verdi və o qiymətləndirmə demək olar ki, yekunlaşıbdır. Biz 1-2 günə həmi Suqovşanın, həmi ondan ayrılan 5-10-dakı kilometr magistral kanalın digər tərəfdən Füzuli Ağdam rayonunda olduq cənab sədrlə. Ağdam rayonunda Xaçınçay su anbarına bu günlərdə siz də onu efirizdə işıqlandırmışsınız. Xaçınçay su anbarında olduq. Orada mexanika avadanlıqlar demək olar ki, anbarın üzərində olan su götürücü qurğunun mexanika avadanlıqları demək olar ki, tamamilə sıradan çıxıbdı. Və biz orada bir sıra işlər görmüşdük. Xaçınçay su anbarına suyun yığılması. Bir ay bundan öncə biz orada olanda komissiya ilə Şahin müəllimin rəhbəri ilə komissiya Xaçınçay su anbarında olmuşdu. Növbəti dəfə də biz ikinci səfər komissiya ilə ora səfər eləmişik. Birinci səfərdə cəmi 2 milyon su yığılmışdı. Ölü həcmdə idi demək olar ki. Amma orada müəyyən tədbirlər görüldü. Komissiyada göstəriş verdi. Xaçınçay su anbarına su daxil olana qədər digər sahələrə yönəldirirdi. Çaydan nizamlanma işləri aparmaqla işğaldan azad olunmamışdan qabaq mənfur qonşularımız tərəfindən çayın səmti yönəldilmişdir. Ancaq biz orada nizamlanma işi aparmaqla biz o çayı təzədən suyun yönəltdik su anbarına. İndi hal-hazırda Xaçınçay su anbarında 12 milyondan yuxarı su toplanıb ki, hal-hazırda da Ağdam rayonunun ərazisində biz həmən o səfər vaxtı demək olar ki, Ağdam rayonunda bir sıra əkin sahələri həyata keçirilir. Cənab Prezidentin tapşırığına siz bilirsiniz, kənd təsərrüfatı müəyyənləşdiribdir. Bizim nümayəndələr də olmuşdu. Əvvəldə hansı rayonda, bu işğaldan azad olunan rayonlarda hansı yerdə əkin aparmaq olar? Ağdam rayonunda Xaçınçayın altında və Qarqarçayın altında bir sıra əkinlər həyata keçirilir və 300-350 hektar sahədə təqribən biz kötəli arxı var, xatın 1, xatın 2 kanalları var ki, orada mina təmizləmə işləri müəyyən qədər həyata keçirilibdir və hal-hazırda da mina təmizləmə işləri həyata keçirilir və o səbəbdən biz müəyyən nizamlanma işləri aparmaqla 350 hektar, 150 hektarda bir sahəyə suyun verilməsi həmi Xaçınçay vasitəsilə, həmi Qarqarçay vasitəsilə müəyyən birinci dərəcəli və paylayıcı kanallar vasitəsilə suyu həmin əraziyə çatdırırıq ki, müəyyən suvarma işlərini həyata keçirilir. Eyni zamanda biz Füzuli rayonunda Kaskad Köndələn çayının üzərində 3 su anbarı mövcuddur ki, Köndələn 1, Köndələn 2, aşağı Köndələn. Onların da ümumilikdə tutumu 15.1 milyon kub metr təşkil edir. Hansı ki, aşağı Köndələn tam layihə gücünə qədər dolubdur. İndi o qəza su turlayıcısından saniyədə 0.5 kub su axıdırır. Orada da biz müəyyən əkini 70-80 hektara yaxın sudan öz axımını ilə istifadə etməklə biz əkin sahələrinin suvarılmasını həyata keçirdə bilirik. Və digər tərəfdən Ağdamda müəyyən subarçayan quyusu bərpa olunubdur. O subarçayan quyularının gücündən də istifadə etməklə müəyyən sahələrdə suvarmada maksimum çalışırıq ki, bu işləri həyata keçirdə. Rauf müəllim, təbii mövzu genişdir, çox şaxəlidir və mən istərdim son olaraq bu sualıma da qısa da olsa cavab verəsiniz. Bununla da bağlı məlumatımız olsun. Cari il ərzində həyata keçiriləcək və inşası planlaşdırılan su anbarları ilə bağlı vəziyyət nə yerdədir? Həmin tədbirlər planında demək olar ki, 10 su anbarının tikintisi nəzərdə tutulmuşdu və 20 kanal, magistral kanalın və onun paylayıcı kanalları ilə birinci dərəcəli bölüşdürücü kanalları ilə bir yerdə 20 adda kanal müəyyən olunmuşdu. Bir hidroqovşaq və bir magistral kollektorun bərpası yenidən qurulması nəzərdə tutulmuşdu. Su anbarları ilə bağlı onu demək istəyirəm ki, həmin 10 su anbarından biri Vilahçay su anbarı, hansı ki 80-ci illərdə tikilib istifadəyə verilmişdi. Onun birinci mərhələdə su tutumu 46 milyon kub metrdir. İkinci mərhələsi 80-ci ildən bəri hələ işlənilməmişdi, yarımçıq qalmışdı. O indiki tədbirlər planına da öz əksini tapır. Onun da layihələndirilməsi üçün, onun iqtisadi texniki əsaslandırılması və layihələndirilməsi həyata keçirilməsi üçün Ekologiya Təbii Sərvətlər Nazirliyinə həvalə olunubdur. Texniki tapşırıq
Melorasiya və su təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti tərəfindən hazırlanıb Ekologiya Təbii Sərvətlər Nazirinə təqdim olunubdur. Komissiya da bu günlərdə baxıldı və öz təsdiqini tapdı ki, iqtisadi texniki əsaslandırma və layihələndirmə işlərinə başlanılsın. Onun tenderi keçirilir, bu günlərdə tenderin qalibi bu işin layihələndirilməsini həyata keçirdik. Digər tərəfdən Yengicə su anbarı həmin tədbirlər planında Yengicə su anbarında tutumu 17 milyon kub metrdir. Onun layihəsi tam hazırlanıbdır və o işlərə, bu illəri tikinti işlərinə başlanılacaqdır. Və 10 min hektarın su təminatı yaxşılaşacaq. O cümlədən də 6 min hektar yeni su varlı sahələr dövrəyə cəlb olunacaq. Digər tərəfdən Əlincəsay su anbarı ilə bağlı bunun da texniki iqtisadi əsaslandırılması və layihələndirilməsi üçün vəsait nəzərdə tutulur və onun deməli işlər gedir bu ilin axırına qədər onun da layihələndirilməsi başa çatdıqdan sonra tikintisinə başlanılacaqdır. Və Pirsaatçay su anbarı orada da demək olar ki bu Pirsaatçay su anbarı 15 milyon kub metr tutumu var. O da demək olar ki illə tamamilə öz istismar müddətində illə tamamilə dolub onun 2 milyondan səmərəli suyundan istifadə etmək mümkündür. Orada da layihələndirilmə işləri həyata keçirilir, texniki iqtisadi əsaslandırması hazırlanıb və onun da layihəsi bu illəri yekunlaşır və sonradan tikinti işlərinə başlanılacaqdır. Ümumiyyətlə respublikada nəzərdə tutulan su anbarları 10 su anbarı nəzərdə tutulur ki, ümumilikdə onların təqribən tutumu 500 milyon kub metrdən yuxarıdır. Amma illik su axını, su dövriyyəsi onların təqribən 800 milyon kub metrdən çox təşkil edir ki, bunlar da su ehtiyatlarının həmi balanslaşdırılmasında, həmi də su ehtiyatlarından səmərəli istifadə edilməsində böyük önəm verəcəkdir bu su anbarlarının tikintisi. Rafiq, mən sizə təşəkkür edirəm. Çox sağ olun, studiyamızda qonaq olduz və ətraflı bizə məlumatı verdiniz. Hörmətli tamaşaçılar, qeyd edim ki, Real İntervyuda biz ölkə üzrə həyata keçirilən melioratif tədbirləri müzakirələdik. Qonağım isə Melioratiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri müavini Rafiq Aslanov idi. Bizdən hələlik bu qədər. Siz səriyalı izləməyə davam edin.